bir dənə tumluğu, o cümlədən sizin qonağınız olan millətvəkildə qanuni yolla seçilməyib. Bəlkə də qanuni seçki olsa ki, seçilər. Siz Vahid Əhmədov bəli, danışırsınız. Bəli, parlament aparatının rəhbəri haqqında. Deyir, mən Səfər Mirzəyevlə bağlı. Öcalan məhkəmə izahatında deyib ki... Əlbə, bəlkə o məhkəmə izahatını biz tapaq. Kimi mən tapmışam, narahat olmayın. Sabah mən o maraqlıdır. Stenoqram salamatlı olsun, sabah mənim əlimdə olacaq. Mən ictimaiyyətə söz verirəm ki, mən o stenoqramı gətirəcəm burada, vaxtında qəzetdə çox. Gələn həftə onu biz rahat... İnşallah, salamatlı olsun. Mən də onu oxumamışım, özüm gözümlə oxumamışım. Deməli, o stenoqramı gətirəcəm bura, o stenoqramda Öcalanın dilindən deyilən, stenoqramı burada oxuyacağım və o stenoqramla bağlı heç bir təksib yoxdur bu illər ərzində Azərbaycanda. Bu adam da aparatın rəhbəridir. Bu adamlar da, parlamentə düşən adamlar da o aparatla ünsiyyətdə olduqlarına görə bu məsələni örtbasdır eləyirlər. Bundan əlavə, mən gələn dəfə bura nəyə gətirəcəm? Həmin aparat rəhbərinin Səlim Müslümova istiqlalçı deputatlarla bağlı yazdığı məktubun surətini də gətirəcəm bura. Ya o məktubu gətirəcəm, ya ona yazılan cavabı gətirəcəm. İndi demişəm, onu arxivdən tapsınlar. Sabah görüşümdür, bu günə təyin olmuşdu görüş. Bura gəldiyimə görə görüşə bilmədim, çatmadım. Gələn dəfə bura mən sənədlə gələcəm. Niyə Azərbaycanda Öcalanla təmas saxlayan adam bugün parlamentin aparatının rəhbəri olmalıdır? Niyə Azərbaycanda PKK terrorist təşkilatı kimi tanınmayıb? Niyə? Sizcə niyə? Bəlkə elə... Bəlkə. Aparatın rəhbəri onun adamıdırsa. Bəlkə. Bu aparat rəhbəri haqqında bax, Cümşud Nuriyev danışıb, Hacı Baba Əzimov danışıb, mən danışıram. Niyə bu adam çıxıb izaha təksib vermir ki, mən Öcalanla heç bir əlaqə saxlamamışam? Amma Vahid müəllim də o məsələnin əleyhinə danışdı. Dedi ki, bu belə olmamalıdır. Bu, Milli Şuraya, Milli Məclisin o istiqlalçı deputatlara o fensə verilməlidir. Burada demək lazımdır, parlamentdə məsələ qaldırmaq lazımdır. Bura Əvəz bəyin hökumət tərəfindən qeyri-rəsmi statusa salınmış televiziyasıdır. İnşallah Əvəz bəy rəsmi televiziyalardan da rəhbərliyi eləyəcək. Bu da olacaq Azərbaycanda, amma görəcək bunu. Amma buradan yox, tribunadan demək lazımdır, parlament tribunasından. Çünki Azərbaycanın istiqlalçı deputatlarının ölümə məhkum edilməsi, kasıbçılığa məhkum edilməsi Azərbaycan dövləti üçün ən böyük zərbələrdən biridir. Bu təxminən Məmməd Əmin Rəsulzadənin bu xaldan yenə də gizlədilməsinin davamı kimi qiymətləndirilməlidir. Bunlar niyə cəzalandırırlar bilirsiniz? Sizin mənim dövlətimizin olması üçün cəzalandırılırlar. Bunlar Azərbaycan xalqına müstəqillik qazandırdıqlarına görə cəza alıb evlərində öldürtdürülürlər. Bu, məxməri terrordur. Bu məktubu Səlim Müslümova yazan adam terrorçudur, məxməri terrorçu. Azərbaycan istiqlaliyyətinin müəlliflərinə bu terroru tətbiq edən adamlar canidirlər. Bu dövlət qarşısında cavab verəcəklər. Bu adamların Azərbaycanın atributları altında oturmağa mənəvi haqları yox, dövlət vəzifələrini nəzərdə tutulur. Yaşamağa haqları var. Əgər cinayətdə sübuta yetirilməyəcəsə onların cinayətləri. Əgər, çox-çox üzr istəyirəm, əgər Səfa Mirzəyev, Abdullah Öcalanın dediyi Səfa Mirzəyevdirsə və əgər o deyilsə ki, bizim əsas adamımız orada Azərbaycanda Səfa Mirzəyevdir, o adam hər orada durursa, onda kül bizim təpəmizə. Yəni, söhbət... Belə bir yabırçılıq olmaz ki, yəni. Axı, Əvəz bəy, bizim o adamın... Mən ona görə dedim ki, mən o gündən də, valla, bir neçə dəfə elə bir söhbət edəyəndə, özümə dedim ki, bunu biz haradan tapaq, bunu necə edək ki, bu Abdullah Öcalanın stenoqramını əldə edək? Mən gətirəcəm o stenoqramı. Gələn dəfə bu verişə gətirəcəm, Səlim Müslümovun yazdığı cavabı gətirəcəm, Səfa Mirzəyevin cavabını gətirəcəm. Deməli, siz diqqət yetirin. Azərbaycanın çox turbulentli dövründə dövlət müstəqilliyi əldə etdiyi prosesinə nail olmuş, Azərbaycanda Milli Məclis kimi çox mürəkkəb vəziyyətdə fəaliyyət göstərmiş Milli Məclisin üzvlərini bu adamlar, deputat müstəqilliyin deputatları saymırlar. Görün ha. Deməli, bu adamlar müstəqillik aktının müəllifləridir. Müstəqilliyin qazanılmasının müəllifləridir. Bu adamlar istiqlalçı deputat sayılmırlar. Səfa Mirzoyunun təqdimatında və Səlim Müslümovun, indi həbsdə olan Səlim Müslümovun, inşallah o Səfa Mirzəyev də olacaq həbsdə. Gec-tez olacaq. Bu adamlara ki, bu zülmə eləyir, bu Allaha ki, bu adama asiliyə eləyir, mütləq o adam həbsdə olacaq. Allah təala ona ömür versin. Bu hakimiyyətin dövründə olmasa da, növbəti hakimiyyətlərin dövründə mütləq bu adam həbsə getməlidir elədiyi cinayətlərə görə. Məryəm xanımı yataqxanada öldürtdüyünə görə.
Ədalət Rəhimovu öldürdüyünə görə, müalicə pulu tapmadığına görə. Bu adamlar Azərbaycan xalqına düşmənçilik ediblər bu illər ərzində. Bunların hamısının adı, hamısının elədikləri mütləq bu xalqa çatdırılmalıdır. Xalq bilməlidir ki, nəyə görə bu vəziyyətə düşüb? Xalq bilməlidir ki, nəyə görə bu kökdədir? Xalq bilməlidir ki, bax parlamentdə biri, hökumətdə digəri, aparatda digəri bu məsələləri Azərbaycan xalqının ziddinə işlədiblər. Niyə? Bunun bir fəlsəfəsi var. Moskva Azərbaycan xalqına, Ukrayna xalqına, Gürcü xalqına, Erməni xalqına, Moldova xalqına inandırmaq istəyir ki, sən müstəqil ola bilməzsən, sən dövlət qura bilməzsən, sən yalnız mənim qulum və köləm ola bilərsən. Bunu istəyir Rus bizə qəbul elətdirsin. Rus boşqada çiməndə Azərbaycan mədəniyyəti göylərin üstündə olub. Bizim yazılı ədəbiyyatımız, bizim şairlərimiz, bizim yazılı ədəbiyyata, nə bilim, digər mədəni sferalara verdiyimiz töhfələr vaxtı bunların saqqalını bit gəzib, bit basırdı. Pötr bunların saqqalını gücdən qırxdırdı. Qəbul eləmirdi. Qəbul eləmirdilər, çəllikdən çıxmırdılar bunlar, o da qismət olanda. İndi bunlar gəlib bizə mədəniyyət dərsi keçirlər. Bizim imperiyalarımız olanda bunlar Tatar xanının qabağında diş çökürlər, Paklonlu qara var, təzim qalası, Moskva hündürlüyü dağı, Moskvanın yaxınlığında. Gecə də üzr istəyirəm, çox üzr istəyirəm, bu tarixi faktda öz knyaginyasını verirdilər xana. Bunlar eləyiblər də bunu. İndi bizə bunlar bəyənmirlər, bunlar bizə deyirlər ki, sən müstəqil yaşaya bilməzsən, sənin dövlətçilik təcrübən və təfəkkürün mövcud deyil, sən həmişə körə olmalısan, quberniya olmalısan, biz nə dedik onu eləməlisən, nə yolla həyata keçiriblər? Bu adamları hakimiyyətə yerləşdirməklə, bu xalqın əlindən çörəyini almaqla, bu xalqın oğullarını Rus bazarlarında sındırmaqla, Rus soyuğunun şaxtasının qarşısında tərəzi arxasında saxlamaqla, hüquqsuz vəziyyətdə. Bu, Azərbaycan iqtidarında bu oyuna gedən adamlar bu xalqın düşmənidirlər. Müəllimdir. Çünki mənim burada deyir ki, 3 adam almır. Hacı Baba müəllim dedi, almır, mən almıram, bir də Firidun Cəllov almır. Əlbəy, digərləri də alırmış, o da var. Ha, onu mən bilmirdim. Cümşüd Nuriyev dedi ki, yalnız üçümüz almırıq. Cümşüd Nuriyev məlumatda adam. Deməli, görün, burada da, burada da burada seçim var. Burada da artıq başqa bir sistem olur. Bir şey ortaya çıxır ki, əgər bu almırsa, ham almaz. Yəni, müstəqillik aktının müəllifi, layihənin müəllifi Hacı Baba müəllim olur. Deməli, kimlərsə hakimiyyətin bığının altından gecə yarısı keçiblər. Ancaq o adamlar ala bilərlər. Hakimiyyət deməli, milli istiqlalçı deputatlar da iki qrupa bölüb də. Deməli, loyal və qeyri loyal. Əgər Cümşüd müəllimin dedikləri həqiqətdirsə, deməli, belə çıxır. Mən ona biraz heyrətləndim açığı. Çünki məncə Sabir Rüstəmxanlı da istiqlalçı deputat olmalıdır. İsa Qəmbərdir. Onun yaşı deyəsən hələ pensiyaya çatmır. Etibar Məmmədovdur. Onun yaşı çatmır. İndi bilmirik yaşı çatanda nə olacaq, amma bu çox maraqlı bir çox maraqlı bir mövzudur. Təbii ki. Təbii ki, bu məsələlər həllini tapmalıdır. Mütləq biz millət kimi bu məsələlərə sahib çıxmalıyıq. İqtidar əgər bu şeylərdə həqiqətən ağa çıxmaq istəyirsə mühasibatdakı kimi bu məsələlərə izahat verməlidir. Bu aparat rəhbəri orada otura bilməz. Aparat rəhbəri orada oturmamalıdır. Valla PKK-çı, əgər Abdullah Öcalan elə deyilsə, bu adam deməli PKK-nın ən etiraf, ən etibar elədiyi adamlardan biri. Özlə o PKK ləhcəsində onun adı Səfo Mirzoidir. Öcalan belədir, Səfo Mirzoi. Yəni bu... Belki başqa Səfo Mirzoi var. Yox, yox, məhz bu, məhz budur. Məhz bu adam. Məhz bu adamdan gedir söhbət. Nəsə, bu da qorxunç bir şeydir. Valla PKK-nın Türk millətinin düşməni olan bir təşkilatın və əslində o indi sübut olunur ki, əslində Abdullah Öcalan anadan da, babadan da ermənidir. Bəli. Ermənilər kürdlərin adı altında bir bəli. Düşmənçiliyi aparıblar. Bəli. O adamların nümayəndəsi bizim Milli Məclisdə 70 yaşında hələ də orada oturursa, o, amma 60 yaşında o da başqa bir məsələdir. Nəyə görə bu 70 yaşında posta saxlanılır? Niyə 65-də olanlar çox qiymətli insanlarımızı işdən çıxardırlar? Deməli, bax bu da maraqlı məsələdir.